Birinci Qarabağ müharibəsi əhalilərinə də bir dəfəlik ödəmə veriləcək. Prezident İlham Əliyevin imzaladığı fərmanla bağlı briefing keçirən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev bildirib ki, bir dəfəlik ödəmə 17-20 min nəfəri əhatə edəcək. Nazir müavininin sözlərinə görə ödəmələr üçün dövlət büdcəsindən ilkin olaraq 50 milyon manat vəsait ayrılıb. Bununla bağlı artıq komissiya da qurulub. Bir dəfəlik ödəmə ilə bağlı mexanizm komissiya tərəfindən hazırlanacaq. Bir dəfəlik ödəmənin verilməsi qaydası 2 ay ərzində hazır olacaq. Anar Əliyev bir dəfəlik ödəmənin hansı qaydalarla veriləcəyini də aydınlıq gətirib. Qeyd edək ki, bundan əvvəl Prezident İlham Əliyevin müvafiq fərmanları ilə 2019-2020-ci illərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 1997-ci il avqustun 2-sinə dək Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların və daxili işlər orqanları əməkdaşlarının vərəsələrinə 11 min manat məbləğində bir dəfəlik ödəmə verilməsi proqramını icra edib. 13 minə yaxın şəhidin 18 mindən çox vərəsəsi bir dəfəlik ödəmə ilə təmin olunub. Birinci Qarabağ müharibəsi zamanı xəsarət alıb birinci dərəcə əlilliyi olan şəxslərə 8800 manat, ikinci dərəcə əlilliyi olan şəxslərə 6600 manat, üçüncü dərəcə əlilliyi olanlara isə 4400 manat bir dəfəlik ödəniş ediləcək.